Yer eləyə bildin özünə Zəminəm? Sənətdə? Ha. Burada həmişə yerim var. Canım, minnətdarım var olasın. Çox şükür. Düzü, bayaq sual etdiniz ki, nəyi istəməzdin eləyəsən? Bəzi mahnılar oldu ki, məsələn, istədim ki, o yöntəmdə mahnılar ifa eləyim, daha tanınmış olaram. Sonra düşündüm ki, yox Zəminə, sən bu deyilsən, sənin öz yolun var, öz dəsti xəttin var. O cür səsin var. Milli konservatoriyanı bitirmişsən, bəli, sənin müəllimlərin var, Aygün Səmədzadə var sənin qarşında. Və bunun üçün də yolumu elə düz yol olaraq seçdim və inanıram ki, sənətdə yerim də olacaq. İnşallah ki, zaman gələcək. O bir sual vermişlər mənə ki, efirdə dedilər ki, yəqin ki, siz ulduz olmaq istəməzsiniz, müəllim olmaq istəyərsiniz. Dedim, niyə? Niyə ulduz olmayayım mən? Ulduz müəllim olmaq istəyirəm. Həm ulduz olaram, həm zamanı gələr müəllim olaram. Amma belə məclislərə filan gedib pulunu qazanırsan. Doğrudur, gedirəm. Sadəcə məclislər çox olur, dəvətlər başqa yöntəmdə olanda çox təəssüf ki, qəbul edə bilmirəm. Çünki elə məclislər var ki, daha çox bayağı üslublarda istənilir. Mən də o tərzi özümdə tapmadığıma görə onu insanlara o dərəcədə də çatdıra bilmirəm. Həm də gül kimi canlı oxumaq potensialınız da var, yəni üçünüzün də. Doğrudur. Bu dəqiqə qoysalar, yəni toylar idarə eləyərsiniz. Amma elə gözəl mədəni və səliqəli məclislərimiz var ki, onlar da sevə-sevə, çox can rahatlığı ilə sevgi dolu. İnsanları onu ötürə bilirəm, yaşada bilirəm, məclisin albu-havasını qaldıra bilirəm. Orada sırf keyfiyyətli musiqi eşitmək üçün toplaşan bizim məclislərimiz, mənə də ləzzət edir. O insanların aurası, onların mənə olan baxışları, mən özümlə qürur duyuram ki, eybi yoxdur. Qoy 5 dənə olsun, 10 dənə olmasın, amma keyfiyyətlisi olsun.